Xalq artisti Rasim Balayevin telekanallar və müğənnilər haqqında dediyi sərt fikirlər cəmiyyətdə bir mənalı qarşılanmayıb. Qeyd edək ki, aktyor yeni Avaza müsahibəsində tənqidi fikirlər səsləndirib. Bizim vaxtımızda efirə nümunəvi adamlar çıxırdı. Küçədən keçənlər efirə çıxa bilməzdi. Bugün küçə adamları ekranlardadır. Əxlaqsız adam mənə əxlaqdan, rüşvətxor adam mənə rüşvətdən, ağılsız mənə ağıldan dərs deyir. Nə cürə geyinib səhnəyə, ekrana çıxırlar? Yaxşı, bunların öz yiyəsi, əri, qardaşı, bacısı yoxdur. Bəs bu televiziyanın sədri yoxdur? Yenəcə qaza açıqlama verən tanınmış teleaparıcı Elçin Əlibəyli xalq artistini cavabsız qoymayıb. Birincisi, Rasim müəllimin bu söylədikləri gecikmiş fikirlərdir. Vaxtilə kinematografçılar ittifaqında birinci katib vəzifəsini icra edərkən, qeyri-peşəkarlar efirdə olanda niyə səsi gəlmirdi? Onda niyə danışmırdı? Bugün hamı müəyyən vəzifədən gedəndən sonra prokurora çevrilib. Televiziya haqqında fikirlər səsləndirir. Ona qalsa 1982-ci ildən başlayaraq teleməkanda bir aşınma dövrü başlamışdı. Onda dinib danışmırdılar. İkincisi geyim elə məsələdir ki, səhnənin öz geyim tərzi var. Biz İranda yaşamırıq ki, hamı efirə çıxanda çadırda çıxsın. Hətta 60-70-ci illərdə açıq-saçıq paltarlar geyinən sənətçilərimiz olub. Səhnəyə açıq-saçıq geyimdə çıxıb dövrün dəbini diktə ediblər. İndi bu barədə danışmaq gülməli görünür. Həmin dövrdə çəkilən filmlərə baxın, yaxud da televiziyaya çıxan müğənnilərə. Mən efirdə heç kimi yarışılpaq görməmişəm. Elçin Əlibəyli aktyorun peşəkarlıqla bağlı ittihamlarına da aydınlıq gətirib. Qaldı ki, kimin səviyyəli olub-olmadığını müəyyənləşdirmək, bu çox çətin məsələdir. Bu verilişin aparıcısının zövqünə buraxılan bir işdir. Bəli, televiziyada peşəkar redaktor, prodüser işləsəydi, ola bilər onlar seçim apara bilərdi. Amma Azərbaycanda bunu tənzimləyən televiziya akademiyası olmadığı, mütəxəssislər yetişmədiyi üçün ola bilsin zövqsüzlük ortaya çıxsın. Kino ilə televiziya bir-birinə yaxın sahədir. Rasim Balayev o zaman Kinematografçılar İttifaqının katibi olanda həmin qurumun nəzdində televiziya akademiyası yaratsaydı, daha faydalı olardı. Milli Televiziya və Radio Şurası deyilən bir qurum var. Daim bu məsələni nəzarətdə saxlayır. Hətta xırda bir detal olan kimi cərimə də tətbiq edir. Deyən Əlibəyli, teleməkanda Rasim Balayevin dediyi kimi acınacaqlı vəziyyətin olmadığını bildirir. Onun fikir bildirməsi hər halda yaxşı haldır. Amma bu fikir də əsaslanmış şəkildə olmalıdır. Elə hamıya geyiminə görə qadağa qoymaq olmaz. Biz neçənci əsrdə yaşayırıq. Şou-biznes həmişə dövrün və zamanın geyimlərini diktə edib. Güya Rasim Balayevin öz dövründə necə geyinirdilər? Məsələ burasındadır ki, onun dövründə də açıq-saçıqlıq bir mənalı qarşılanmırdı. Teleaparıcı televiziya rəhbərlərinin də müdafiəsinə qalxıb. Televiziya rəhbərləri hər verilişə gələni oturub izləyəsi deyil. Kimisə geyiminə irad tutub paltarını dəyiş deyə irad tutmaq qeyri-ciddi olardı. Bütün kanallarda qaydalar qorunur. Rasim müəllim yəqin ki, çoxdandır televiziyalara baxmır.